Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Əvvəlcədən kanalıma baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Bu gün sizlər üçün qatları tel-tel, olduqca ləzzətli fəsəlli hazırlayacağım. Başlayaq hazırlamağa. Əvvəlcə qabın içərisinə 200 ml stəkanla 7 stəkan, yəni 1 kiloqram un tökürəm. Üzərinə 1 yemək qaşığı maya və 2 yemək qaşığı şəkər tozu əlavə edirəm. Şəkər tozu ilə mayanı qarışdırıram və ilıq su tökürəm. Ərzaqların üzərinə yarım çay qaşığı sarı kök və 1 dolu olmayan yemək qaşığı duz tökürəm. Suyun qalan hissəsini də az-az əlavə edib xəmir yoğururam. Xəmiri yaxşıca yoğurduqdan sonra üzərini örtüb kənarda 1 saat gözlədirəm ki, tamamilə özünə gəlsin. İndi isə fəsəllini yağlamaq üçün yağı hazırlayıram. Ərinmiş yağın üzərinə 2 yemək qaşığı yağ tortası, yəni çilçəsi əlavə edirəm və yarım çay qaşığı sarı kök, 1 çay qaşığı çeşniş toxumu, eləcə də biraz duru yağ tökürəm. Qazanı ocağın üzərinə qoyuram və yağı əridirəm. Xəmir özünə gəldikdən sonra dəzgahın üzərini unlayıram və xəmiri dəzgahın üzərində 8 bərabər hissəyə bölüb gündələyirəm. Daha sonra ilk gündələdiyim xəmirdən başlayıb yayıram. Dörd ədəd yuxanı yaydım. Daha sonra isə yuxanın birini dəzgahın üzərinə qoyuram və üzərinə isə yağı tökürəm. Yağı əlimlə hər tərəfə gələcək şəkildə yayıram. Yaydığım yuxanı kənarlara doğru çəkirəm.
Üzərinə digər yuxanı yerləşdirirəm və onu da bu qayda ilə yağlayıram. Yağ tortası xoşlamayanlar istifadə etməyə də bilər. Yağladıqdan sonra yuxaların üzərinə şəkər tozu tökürəm. Mən birinci yuxanı yaydığım zaman şəkər tozu tökməyi unutdum. Yəni birinci yuxaya da, eləcə də ikinci yuxaya da şəkər tozu tökülür. Bu yuxanı da kənarlara doğru çəkirəm. Və bir kənardan başlayıb bükürəm. 2 ədəd yuxanı üst-üstə qoydum. 2 ədəd yuxadan 1 ədəd fəsəlli alınır. Daha sonra isə gördüyünüz bu qayda ilə, yəni yığdığımız yuxanı buraraq kündələyirəm. Hazırlayıb bir kənara qoyuram ki, kündələr də özünə gəlsin. Bu qayda ilə digər yuxanı da hazırlayıram. Daha sonra hazırladığım kündələri oxlovla yayıram.
Tavanı ocağın üzərinə qızmağa qoyuram. Tava qızdıqdan sonra yaydığım yuxanı tavanın içərisinə yerləşdirirəm. Mən tavadan istifadə etdim bişirən zaman, siz sacda da bişirə bilərsiniz. Qeyd edim ki, vam odda bişirmək lazımdır ki, yanmasın. Bir üzü qızardıqdan sonra digər üzünü də çevirib qızardıram. Tavanı ara sıra tərpədin ki, yəni çevirin ki, hər tərəfi eyni qaydada bişsin. Artıq mənim fəsəllərim bişib hazırdır. Pambıq kimi yumuşaq, dadlı, ləzzətli fəsəl alındı. Əziz xanımlar, əgər siz də mənim reseptimi, kanalımı bəyəndinizsə, mənə abunə olub dəstək olmağı unutmayın. Sağ olun, görüşərik.